Müasir dövrün rahat, amma riskli kazanç yolu. Kriptovaluta nədir və necə alınır? Artıq uzun illərdir ki, kriptovaluta sözünü tez-tez eşidirik. Kriptovalutadan yatırım vasitəsi kimi istifadə edənlər, vəsaitlərini bu sahəyə yönəldərək varlananlar və s. Bəlkə də bir qismimiz kriptovaluta almaq işinə düşsək də, bunu necə edəcəyimizi bilmir, kör-körənə şəkildə yanlış addımlar atmaq istəmirik. Əvvəlcə kriptovalutanın qısa və daha asan izahına nəzər salaq. Kriptovaluta tamamilə rəqəmsal ödəniş və ya yatırım vasitəsidir. Sözün birinci hissəsi kripto şifrələmə və gizli sözlərindən götürülür. Kriptovaluta dövlətlər və mərkəzi banklar tərəfindən nəzarət edilə bilmədiyi üçün rəqəmsal dünyada həmin valyutanın mövcudluğunu və sahibini təsdiqləmək üçün kriptografiya və ya şifrələmədən istifadə olunur. Şifrələmə isə blockchain texnologiyası vasitəsilə həyata keçirilir. Blockchain əməliyyatları qeyd və təsdiq edir. Nəticədə hər yeni məlumat bir əvvəlkinə halqa formasında birləşir. Bunu daha sadə dillə izah edək. Hər hansı real əmlakın alqı-satqısı zamanı notariuslara üz tuturuq. Mərkəzi sistem alış və satışı həyata keçirən şəxslərin kimliklərini və alqı-satqı prosesini təsdiqləyir. Sözü gedən əməliyyat, satış tarixi, qiyməti və s. haqqında məlumatlar sistemə köçür. Blockchain desə hər hansı bir şəxs iştirak etmir. Pul köçürməsi və alış-satış bəzən milyonlarla olan fərdi kompüter şəbəkələri tərəfindən təsdiqlənərək şifrələnir və zəncirə daxil edilir. Blok zəncirin məlumatlarının kopyası dövlət kimi bir sistemdə deyil, bir çox miner adlanan şəxsin kompüterində saxlanıldığı üçün onu daha sonra dəyişmək və ya silmək mümkün olmur. Nəticədə rəqəmsal dünyada hər hansı kriptovalutanın kimə məxsus olması haqqında məlumatlar bu texnologiya vasitəsilə saxlanılır. Bəs kriptovalutanı necə almaq olar? Bunun üçün ilk olaraq təhlükəsiz və praktik bir birja tapmaq lazımdır. Bura Binance, Coinbase, OKX və s. kimi məşhur platformaları misal göstərmək olar. Bu platformalarda kriptovaluta alış-verişi ilə məşğul olmaq üçün qeydiyyatdan keçmək lazımdır. Məsələn, bunlardan ticarət həcmi ən böyük olan Binance platformasına daxil olduqda, daxil ol və ya qeydiyyatdan keç hissələrinin olduğunu görürük. Qeydiyyatdan keç bölməsinə daxil olaraq, tələb olunan bölmələri müvafiq qaydada ardıcıllıqla doldurmaq lazımdır. Sistem şəxsiyyəti təsdiqlədikdən sonra əməliyyata hazır olur. Qeydiyyatın ardından birjaya daxil olub, istədiyiniz kriptovalutanı kəmiyyət və ya məbləğ olaraq seçə və alışı bank hesabınız vasitəsilə həyata keçirə bilərsiniz. Məsələn, bugün bir bitcoinin qiyməti 40 min dollardan yüksək olsa da, biz 100 dollardan aşağı məbləğə də bitcoin hissəsi ala bilərik. Əldə etdiyiniz vəsaiti nağd pula çevirmək üçün əvvəlcə pul kisəsindən geri çəkə daxil olmalı, kriptovalutanı seçməli, ünvanı daxil etməlisiniz. Bu zaman çıxaracağınız məbləğ və komissiya qeyd olunacaq. Məlumatları təsdiqləyib təlimatlara əməl etdikdən sonra köçürmə həyata keçiriləcək. Digər platformalarda da əməliyyatlar oxşar şəkildə icra olunur. Onu da qeyd edək ki, sözü gedən platformalar aparılan ticarətə görə müəyyən komissiya haqqı tutur. Mütəxəssislər ilk olaraq kör-kəranə şəkildə yatırım etməyin əleyhinədirlər. Belə ki, almaq istədiyiniz rəqəmsal valyuta haqqında ətraflı bilgiyə malik olmalısınız. Bu zaman rəqəmsal valyutanın rəsmi web səhifəsinə daxil olmalı və White Paper adlanan layihənin məqsədlərini əks etdirən məqaləni oxumalısınız. Oradakı hədəflər və məlumatlar sizi qane etdikdə alış edə bilərsiniz. Bir sıra xarici platformalarda yer alan qruplara daxil olmaqla almaq istədiyiniz kriptovalutaların yaradıcıları ilə əlaqəyə keçə bilərsiniz. Həmçinin məlumat almaq üçün CoinMarketCap saytını izləyə bilərsiniz. Ekosistemdə hər gün yeni platforma və kriptovaluta yaranır. Bunların bəzilərinin dəyərinin artma potensialı olsa da, əksəriyyəti uğursuzluğa düçar olur. Buna görə də yatırım etməzdən əvvəl yaxşıca araşdırmalı və doğru addım atdığınızdan əmin olmalısınız.